Salam, hər vaxtınız xeyir olsun əziz tamaşaçılarımız. İncə sənət verilişində hər birinizi salamlamaq bizim üçün bu dəfə də çox xoşdur. Və bugünkü proqramımızda da ümid edirik ki, maraqlı söhbətlərin şahidi olacaqsınız. Çünki bugünkü qonağımız da istedadlı gənc aktyor Ruslan Sabirlidir. Xoş gəlmişsiniz, hər vaxtınız xeyir olsun. Çox sağ olun, minnətdaram sizə dəvətinizə görə. Ümid edirəm, söhbətimiz tamaşaçılar üçün də maraqlı olunacaq. Ümid edirik buna və inanırıq, çünki aktyorsuz, aktyorluq sənəti də maraqlı bir sənətdir və bu sənətin bugün incə məqamlarından ən maraqlı hissələrindən danışmaq şansımız olacaq. Çalışarıq danışaq, nə deyim? Çalışarıq danışaq. Bax, ovqatınız yəni yaxşıdır, əhvalınız yaxşıdır, ümid edir ki, bizim... Təbii ki, söhbətimizə də sirayət eləyəcək. Ruslan Sabirli neçə ildir bax, bu sənətlə məşğul olur? Aktorluq yaradıcılığına nə vaxtdan başlayıb? Ruslan Sabirli kinoya gəlib son 3 ildə. Son 3 il. Çəkildiyi ilk film və yaxud da ilk serial hansı olub? Çəkildiyim, ümumiyyətlə, mən bu sahəyə gələndə ilk öncə reklamlara çəkilməkdən başlamışam. Amma sonra ilk dəfə seriala isə düşmüşəm. Mənim yaxın dostum, əzizim canım, bizim dəyərli sənətkarımız Sənubər xanım İskəndərlinin dəvəti ilə Qaynana serialında epizodik bir rol var idi. Xaricdən gələn qonaqdır. Hamı ofisdə hazırlaşır ki, bundan ingiliscə hazırlaşacaq. Amma bu da gəlir, Azərbaycanca danışır. Sən demə bu... Azərbaycanlıymış, sadəcə olaraq xaricdə yaşayırmış. Belə bir epizodik bir rol idi, maraqlı. Sənubər İskəndərli dəvət eləmişdi sizə. Bax, necə oldu tanışılıq yarandı, necə oldu ki, mən sizi dəvət elədi? Çünki bundan öncə sizin çəkildiyiniz hər hansısa bir rol olmayıb, serialda obraz olmayıb, bəlkə də bacarığınızı ələki də görməyib. Xeyr, olmayıb. Bilirsiniz, mən əvvəllər tamamilə fərqli peşələrdə çalışmışam. Amma o içərisində olan o yaradcılıq, məktəb illərindən, tələbə vaxtından məşğul olduğum musiqi və yaxud da səhnədə aparıcı kimi çıxış eləmək və s. məni bir gün formalaşdırdı, o fikrə gətirdi ki, artıq mən profilimi dəyişməliyəm və aktorluğa getməliyəm. İçimdə olan bu istək məni məcbur elədi və mən məqsəd yönlü şəkildə efirə çıxmaq üçün addımlar planı işlədim, belə deyək, və bu istiqamətdə də getdim. Sonra elə oldu ki, Sənubər xanımla tanış olduq, müəyyən reklamlara çəkiləndən sonra və bir də gördüm ki, Sənubər xanım yazır ki, Ruslan, gəl bir səni yoxlayaq da aktor kimi, çoxdan da istəyirsən, bu sahədə çalışmaq istəyirsən, gəl yoxlayaq, görək nə çıxır, bir epizodik rol verəksən. Mənim problem yoxdur, gəldim, oxudum senarini, tanış oldum və elə çəkiliş meydançasında Sənubər xanım yəqin bilirsiniz, orada ikinci rejissor idi Qaynana serialında. Bir də görəm monitorun arxasından qışıq ki, Ruslan, bravo, mən səndən bunu gözləmirdim və sən hətta bir neçə aktoru da keçdin. İndi təvazökarlıqdan biraz kənara çıxır, amma onun sözləri də özü təsdiqləyə bilər yəqin ki. Və bu artıq məni daha ilhamlandırdı, daha öz güvənimi artırdı. Çünki mən göydən düşmə gəlməmişdim. Mən gecə-gündüz çalışırdım, oxuyurdum, öz üzərimdə çalışırdım, digər filmlərə baxırdım, müəyyən elementlər öyrənirdim. Düzdür, indi artıq başqa səviyyədəyəm, indi artıq mən xaricdə o aktorluq kurslarına gedirəm, gəlirəm, öz təhsilimə pul xərcləyirəm, belə deyək. Amma o dövr üçün təzə başlayan bir aktor üçün bu mənim üçün bundan böyük hədiyə ola bilməzdir. Həm də bildiyimə görə sizin aktorluq təhsiliniz yoxdur, bəlkə də bu da bir qədər çətinlik yaradardı sizin üçün. Bəli, yoxdur. Ondan əlavə də mən dövlət işində çalışmışam əvvəllər, mən layihə menedjer olmuşam və mən bir qədər emosional adam olmamışam. Kino isə emosiyaları göstərməyi məcbur edir sənə. Mən, misal üçün, çox gülən deyiləm, içərimdəki kədəri çox göstərməyə xoşlayan deyiləm, emosiyasız bir insanım. Mən, yəni, insanla söhbət edə bilərəm, mənim daxilimdə baş verən prosesləri anlamaya bilər. Bax, belə bir insan necə bir aktor kimi çıxış edə bilər? Belə bir insan üçün gəlib aktorluq sahəsinə düşəndə doğrudan çətindir. Mən gecələr, inanırsınız, ailə üzvlərimi yatırdı, mən güzgünün qarşısında səhərə qədər məşq eləyirdim. Məşq eləyirdim ki, məndə gülmək necə aranır, belə gülüm, belə gülüm, gülməyin müxtəlif formalarını məşq eləyirdim, özümə otuzdururdum, yapışdırırdım öz sifətimə ki, hansı, tutaq ki, ağlayacaqsa nə cür olmalıdır, kədərlənəcəmsa nə cür olmalıdır sifətim və mənim o mimika əzərlərim yaxşı işləmirdi. Çünki emosional bir insan olmamışam. Amma mən bunun üçün çalışdım. Ümumiyyətlə, mən həyatda
bayaq da qeyd elədim, müxtəlif peşələrdə çalışmışam. Aha. Hansını qarşıma məqsəd qoymuşam, çatmışam. Yəni bu dəfə də elə oldu ki, qarşıma məqsəd qoydum, aktyor olacağam və bunun üçün də əlimdən gələni eləməyə çalışıram. Əslində qalsın kimi bir çox gənclərin istəyi var. Onlar istəyirlər ki, aktyor olsunlar. Çünki ən azından serialları izləyirlər və istəyirlər ki, orada özünü də görsün. Bəlkə özünü də sınasın, alındı, yoxsa alınmadı. Və sizdə də artıq yəni, bu istəklər varsa daxildə, yəni bir çox şeyləri bəlkə də əldə edə bilərsiniz. Əsas istəkdir daxildə olan. Bilirsiniz, mən razıyam, əsas istəkdir. Amma tək istəklə iş bitmir də. Gərək istəkdən əlavə daxilində bir istedad olsun. Sözsüz istedadın dərəcəsi hərədə bir cürdür. Birində az ola bilər, birində yüksək ola bilər. Amma istedaddan sonra da bu istedadı yönləndirmək üçün təhsil mütləqdir. Yəni kör-körana məndə istedad var, inkişaf getməyəcək. Ta ki, bəlli bir amplan olacaq sənin, çıxış edəcəksən, oynayacaqsan, amma ondan o tərəfəsini görməyəcəksən. Onun üçün təhsil önəmlidir. Təhsilinizi inkişaf etdirirsiniz də hazırda. Bəli, sözsüz. Mən xaricdə kurslara gedirəm, Hollywoodda tanınmış aktyorların. Orada ümumiyyətlə belə bir ştat var, xarici kino qruplarında. Bizdə yoxdur bu, təəssüf olsun ki. Baş qəhrəmanlarla xüsusilə işləyən koçlar var. Bu ingilis sözüdür. Yəni bir var trener, təlimçi, bir də var koç. Bu koç sözündən idmanda da istifadə olunur. Bəli. O da təlimçidir, amma bir qədər müxtəlif olur. Və seriala, filmə çəkilərkən o aktyorları o vəziyyətə gətirib çıxarır. Bu cür koçlar gəlirlər, misal üçün, digər bizə yaxın olan ölkələrdə treninglər keçirlər. Həmin o, deyək ki, 4 günlük mi, 5 günlük mi, 1 həftəlik mi kursları olur. Mən o kursların heç birini qaçırmıram. Çalışıram ki, gedim düşüm ora. Və mütəmadə olaraq gedirəm, izləyirəm. Çünki məndə aktyorluq diplomu yoxdur və açığını desəm də ki, mən peşman deyiləm ki, mən Azərbaycanda niyə görə incəsənətə vermədim. Və əksinə bu daha da yaxşıdır ki, mənə aktyor kimi ştampas almadı hər hansı bir universitet. Mənim də sırf özüm olaraq, bir fərd olaraq formalaşıram və müxtəlif koçlardan təlimləri alıram. Ötən il Türkan Şoray bizim paytaxtımıza gələndə 2012-ci ildə onun da dərsləri var idi hansı ki? Onun bəli, bu ustad dərsləri idman və Gənclər və İdman Nazirliyi tərəfindən tədbirlər çərçivəsində idi, master klası var idi, mən də orada iştirak eləmişdim. Maraqlı idi. Bir qədər düzdür, o qədər master klas formatında olmadı bu. Nə qədər, çünki bizim orada olan jurnalistlərmi və yaxud da müxtəlif, o qədər suallar verdilər şəxsi həyatı barəsində. İnsanın artıq neçə yaşı var, soruşurlar, filanıncı ildə bir kinoda bir aktyorla çəkilmişdiniz, onunla nəsə yaşamışdınızmı? Belə çox maraqlı suallar keçirdi, amma bəli, ondan da müəyyən o sözlər, müəyyən məsləhətlər bəli götürmək. Mən ümumiyyətlə maraqlıdır, belə şanslar olduqca mən qaçırmıram. Və açığını deyim ki, siz bayaq deyirsiniz, indi müəyyən insanlar var da, gənclər, kinoya düşməsində. Mən özüm ki, gəldim, çıxdım, müəyyən qədər formalaşdım. Düzdür, bu tam mənim maksimum deyil edə biləcəyim. Gedirəm bu yola hələ ki. Bu cür gənclər gördüm, mənə Facebookda yazdılar, Ruslan müəllim, bizə necə kömək eləyə bilərsiniz, biz necə seriala çəkilir. Mən bir aktyorluq kursu açdım. Aktyorluq kursu? Bəli, mən özüm dərs demirəm, yəni o xaricdə gördüyüm həmin o kursların formatını sadəcə olaraq Azərbaycanda təşkil edirəm. Aha, düzdür, Azərbaycanlı aktyorlar dərs deyirlər, öyrədirlər və s. Çalışıram köməkini. Misal üçün, keçən yay bizim 10 nəfər məzunumuz oldu bu kursdan. Və biz onların bir qısa film olaraq çəkdik, Facebook səhifəsində də var. Çalışıram köməkli məqsədində bu şeylərdir. Çünki birbaşa mən heç kimi götürüb seriala sala bilmərəm. Bu biraz, yəni adamı müəyyən bir bacarıq vermək lazımdır. Müəyyən bir kiçik də olsa təhsil vermək lazımdır. Bir neçə ay ən azı üzərində işləmək. Bəli. Bax, deyirsiniz ki, başqa bir sahə üzrə təhsil almışsınız, öncə başqa yerlərdə çalışmışsınız. 3 ildir ki, artıq bax, bu işlə məşğulsunuz. Maraqlıdır, bax, bu qədər həvəslə danışırsınız, istəklə danışırsınız. Dəyişən nə oldu ki, siz dediniz ki, birdən fikirləşdiniz ki, mən axı aktyor olmalıyam. Bilirsiniz, ümumiyyətlə bizim hər bir insanın uşaqlıqdan bir arzusu olur, deyək ki. Böyüyəndə kimsə olmaq istəyir. Amma zaman keçdikcə valideynlərimiz mi, ya şərait mi, ya qismət, tale deyək, nə adlandırırıqsa adlandıraq, bu bizi məcbur edir ki, başqa bir sahələrə gedək düşək. Çoxları yarı yoldan dönməyə qorxurlar. O düşdüyü yerlə də axarla davam edirlər və ömürlərini başa vururlar. Amma mən belə şəxslərdən olmadım. Mən yolumun yarısında dedim ki, yox, mən dönürəm, qayıdıram, tamam başqa istiqamətdə bir start verirəm. Belə oldu, çünki bu da içimdən o yığılan o yaradıcılığa sevgi, incəsənətə sevgi yığıldı. Mən gördüm ki, yox, mən bu istiqamətə getməsəm, mənim üçün pis olacaq. Amma onunla bağlı mən digər işlərdə işləyəndə mən dayanmırdım. Mən musiqilər yazıram. YouTube-da var, bilmirəm, qulaq asan qulaq asıb ya kimlərsə bilmirsə qulaq asa bilərlər. İlk musiqini mən 11-ci sinifdə oxuyanda yazmışam, ilk melodiyamı. Və onu da tədbirlərdə də ifa eləyirdim.
Amma sonra nəsə nə bilim içərdən gəldi ki mən kinoya getməliyəm. Mənə kinoda yer olacaq. Aha. Və hazırda siz bildiyimiz qədərilə Varisin, yazar Varisin Sənə İnanıram romanı əsasında çəkilən Eyni adlı serialda çəkilirsiniz. Orada baş rol ifaçısı Həmid obrazını canlandırırsınız. Bax necə oldu ki, baş rol sırf sizə həvalə olundu, sırf sizə təklif olundu? Deməli, mən bundan əvvəl də digər seriallarda baş rollar oynamışdım və rejissor məni orada görmüşdü. Amma sənə inanıram, serialı üzrə istəyirəm, daha çox dillərdə gəzir, daha çox haradasa tanınır bəlkə də. Bəli, daha çox dillərdə gəzir, çünki onun başında duran insanlar, adını çəkəcəyim, Rüstəm Əliyev. Rüstəm Əliyev uzun müddət regional TV-lərə rəhbərliyə eləmiş bir insandır. Ondan əvvəl də digər bir yerli kanalda işləyib. Adam televiziya işini bilən adamdır və serial necə olmalıdır, çox zövqlü. Siz inanırsınız, o adam gəlir gecə 3-ə kimi, hansı ki oturur montajda, baxır nə cür olacaq, orada düzəldir, öz məsləhətlərini verir. Adam demək olar ki, ailəsini, işini, gücünü, digər işini atıb, gəlib məhz bu işlə məşğuldur. Həm də bildiyim qədəri ilə o romanı oxuduqda istərsəməz, yəni onun oxucusu olaraq da qeyd edək ki, romanı oxursan və bilirsən ki, artıq bu serial bir mövzusu burada əks olunub. Amma serialda bəzi dəyişikliklər var, sırf romanda olduğu kimi deyil, haradasa əsas sürət xətti qalmaqla bəzi dəyişikliklər var, eləmi? Bəli, bilirsiniz, bu əslində belə də olmalıdır. Hansı ölkəyə baxırsınızsa baxın, hər hansı bir roman əsasında çəkilirsə, və orada fikir verirsiniz, heç vaxt deyilmir ki, roman çəkilir. Roman əsasında çəkilir. Bu elə özü o deməkdir ki, insana bir ipucu verir ki, yəni roman əsasındadır, amma serialda bu dolğunlaşmalıdır axı, bu bir bədii film deyil. Tutaq ki, bədii film olarsa, tutaq ki, əlavəsiz bəlkə də keçinmək olar, amma inanmıram. Çünki hər bir kinoda müəyyən əlavələr olur, yeni personajlar daxil olur, rəng qatmaq üçün. Yəni, bir romanı götürüb belə aparsaq, çox bəsit alına bilər. Ona görə serialda təbii ki, müəyyən dəyişikliklər olacaq, əlavələr olacaq, hadisələrin çarpazlaşması olmalıdır ki, tamaşaçı maraqlı gəlsin. Necə düşünürsünüz? Bax, sizə həvalə olundu baş rol ifaçısı. Tam rejissorun istədiyi bir obrazı canlandıra bilirsinizmi? Tam yaşaya bilirsinizmi obrazı? Onun gərək biz rejissoru dəvət eləyərdik də. Mənə elə gəlir ki... Yox, sadəcə bir kənardan rejissorun sizə dediyi, verdiyi məsləhətlər və yaxud da fikirləri. Bilirsiniz, ümumiyyətlə istənilən rejissor mən düşünürəm ki, öz məsləhətini, sözünü deməlidir aktora. Misal üçün, olur ki, bir obrazdır, aktor onu başqa cür görür, rejissor başqa cür. Sözsüz ki, layihə rejissorun olduğu üçün rejissorun sözü keçəcək. Və bu belə də olmalıdır. Çünki o başqa cür, o nə cür görürsə, istədiyi şeyi çəkmək istəyir. Biz də hər hansı bir işi görəndə istəyirik biz istədiyimiz kimi olsun da, kiməsə həvalə eləyən, acizə peşəkarın yanına gelirsən ki, mənim üçün nəyəsə düzəlt, onu da öz istəyibi bildirirsən. Deyirsən ki, mən istəyirəm bu, burası belə olsun, burası. Təbii ki, rejissor da aktora, nə qədər profesional aktor olur olsun, bu xaricdə qəbul olunmuş bir şeydir. Aktora öz başlanlıq verilməməlidir. Rejissor öz istəyini bildirməyə, bax, mən istəyirəm, bu cür olsun, bu cür olsun və bu çərçivədə bir şey yaradacaq. Təbii ki, bizim də bu cür söhbətlərimiz olmuşdu ilk başdan, əvvəldən və rolun özü mənə çox maraqlı gəlmişdi. Ümumiyyətlə, mən hər hansı bir layihəyə razılıq verəndə onun senarisini oxuyuram. Rolun özü kimdir, nədir, nə cürdür, mənə maraqlı gəlirsə ondan sonra razılıq verirəm. Ondan sonra artıq maliyyə məsələləri və s. müzakirə olunur. Bəlkə də, bax, bir çoxları qeyd edirlər ki, əgər siz qeyd etdiyiniz ssenari ilə tanış olursunuz, həmin o obrazda özünüzü görürsünüzsə, haradasa öz xarakterin, öz daxili duyğuların və yaxud da yaşam tərzin bir qədər o rola yaxındırsa, haradasa yaxındırsa, o rolu canlandırmaq daha asan olur insana. Bəli, belə bir şey var. Təbii ki, rolu oxuyacaqsan və əgər görəcəksən ki, sənə yaxın, sənə bir doğmalıq gəlirsə, qəbul edəcəksin. Amma mən deyim ki, bu Həmid rolu mənə tam əks bir roldur. Tam olmasa da 90%. O mən deyiləm. Yəni, o Ruslan Sabirli deyil. Ruslan Sabirli həmişə fikirləşər, addım atar, düşünər, ölçər, biçər. Həmid isə elə bir personajdır ki, bu adam düşünmür, bu adamın pulu var. Fikirləşir ki, ağılına nə gəldi, onu eləməlidir. Eləyəndən sonra da düşünmür arxasını. Problem bundadır. Həmid istəyir, eləyir və heç kim də ona bata bilməz onun düşüncəsinə görə. Heç kim heç nə deyə bilməz. Mən beləyəm, cəmiyyət mənə belə qabul edəm, mən belə istəyirəm. O rolun təsir altında düşüb həyatda da artıq Həmid kimi olacağınızdan qorxmursunuz ki? Yox, ümumiyyətlə, çəkiliş meydançasına girirəm, olur amma Həmid, oradan çıxıram, olur amma Ruslan Sabirli. Bizim fraqmentimiz var, hansı ki, Sənə İnanıram serialının bir bölümündən mən qısa bir fraqment hazırlamışıq. İstəyərdik ki, hazırda həmin o fraqmenti izləyək. Eşidəndə ki, sənin toyun olmayacaq, mən elə sevindim ki.
Mən elə xoşbəxt oldum ki, amma indi nə olacaq, heç özüm də bilmirəm. Niyə belə elədin? Axı, niyə? Niyə, Həmid? Mən sənə hər şeyi başa salaram. Tələsik qərar vermə. Axı, sən bilmirsən nə var, nə yox. Mənə heç nəyə başa salmaq lazım deyil. İqbalın boş boğazdığı aləmi vurub bir-birinə. Mən hər şey bilirəm, sevgilim. Gəl. Sevgilim dedim sənə. Necə də qəribə səslənir indi bu söz. Elə deyilmi? Belə, izlədiyi fragmenti və bir məsələyə toxunmaq istərdi. Serialda tərəf müqavilinin necə təbii ki, obrazı yaratmağı da çox böyük bir şeydir. Çünki sən əgər obrazın içərisinə gedirsənsə, qarşındakı onu sənə verə bilmirsə, bu bir qədər çətin olur. Necə o, öz tərəf müqavilinizdən razısızmı? Siz məndən söz almağa çalışırsınız. Təbii ki, tərəf müqavilinlə oynayırsansa, bu çox önəmli məsələdir sizin dediyiniz məsələ. Yəni, o enerjini almalısan, yəni o vəziyyətdəsənsə, ki, sevgi səhnəsidirsə, sən o sevgini görməlisən, onu da almalısın. Nə qədər də tutaq ki, axırarda yad insanlar olsaz da... Amma orada yadlıq bir kənarda qalır. Yadlıq təbii ki, qoyursan bir kənara. Əminə özü deyir ki, sən hərdən elə oynayırsan ki, mən bilmirəm, bu Ruslan deyir bu sözləri, yoxsa Həmid deyir, çaşıb qalıram, belə baxıram. Əminən də sirrini açdım yeri gəlmişdir. Yəni, doğrudan da bu serialda kastingə də seçilib ki, personajların simaları elə uyğundur ki, və oyunları da. Doğrudan o enerjini ala bilirəm. Əminənin elə siması elədir ki, Həmid ona aşıq olmaya bilməz. Başqa variantı yoxdur. Onun özündəki o məsumluq, görünən məsumluq, amma maska arxı. Təbii ki, o enerjini alacaqsın. Və bir məsələyə də mən toxunmaq istərdim. Bəzən serialda tərəf müqaviləri o qədər bir-birinə bağlı olurlar ki, o qədər səni sevirəm sözünü deyirlər ki, yəni bu serialın çəkildiyi müddət ərzində bir-birinə o qədər yaxın olurlar. İstərsiniz, o obrazı bütün gün canlandırırlar. Eyni səhnədə başqa bir obrazı canlandırsalar da insan kimi bir-birinə yaxın olurlar. Və bu haradasa gələcək həyata da sirayət edir. Halter Gəncinə bir güzel körülü götürsə, yəni onlar serialdan bir-birini tanırlar, daha sonra ailə həyatı qurdular. Necə bax, bu qədər yaxınlıq, bu qədər sevgi ətrafları, o hisslər şəxsi həyata sirayət eləmir ki, şəxsi həyatda da bir-birinə qarşı olan münasibətə təsir göstərmir ki? Yox, təbii olaraq işimizə indi peşəkar yanaşırıq və çalışırıq o cür şeylər olmasın, baş verməsin. Belə, yəni düzdür, kamera qarşısında nə qədər bir-birimizə sevirəmdirsə, hətta bu serialda tək sevirəm deyil, yataq səhnələri də olub, yəni bir yerdə çəkilmiş, eləmişik. Bilmirəm, o fragmenti göstərəsə yox. Düzdür, efirlərdən çıxarılıb onun bir hissəsi, amma YouTube versiyasında var filmin. Bəli, belə səhnələrdə olub. Amma yox, şəxsi həyata hələ ki girməyib o hadisə. Hələ ki girməyib, elə? Yəqin ki girməyəcək. Gələcək seriyalarda indi bilmək olmaz nə baş verəcək, nə olacaq? Gələcək hadisələrdə artıq soyuma gedəcək yəqin ki, o cür istiləşmədən sonra. Onda qorxusu yoxdur. Və bir məsələyə də toxunaq, bax, qeyd elədiniz ki, orada bir çox səhnələr var idi, yalnız ki, onlar efirdə icazə verilmədi ki, gedilsin, YouTube-da var, izləyə bilər bəziləri. Yəni, o serialdakı həmin o görüntülər, həmin o bəzi açıq-saçıq səhnələr xaricdə biz izləyirik və biz izləyirik, normal qarşılayırıq. Bunu ki, bu belə də olmalıdır. Bu, sadəcə bir serialdır, belə olmalıdır, normal bir şeydir. Amma bizim tamaşaçılarda çox qeyri-adi bir şey var ki, yəni, bizdə onu izləyirlərsə, onu qəbul eləmək bir qədər çətinlik yaradır. Bəli, elədir, istəmirlər qəbul eləmək. Bax, nədən irəli gəlir bu sizcə? Bilmirəm, Facebookda mənim özümə də yazırdılar ki, hətta efirə baxanda orada Həmidlə İranında səhnəsi var, orada da bir az intim səhnədir, oteldə görüşdü. Çoxları yazırlar ki, axı bu olmaz, bizim mentalitetə yaraşmır, eləmir. Çox maraqlıdır ki, tutaq ki, xaricdə siz buna baxırsınız da və bunu qəbul edirsiniz. Xaricdə hətta bundan da açıq səhnələrə baxırsınız. Yəni, özü də mən sizə deyim, indi burada deyirik, açıq-saçıq. Bizim serialda doğrudan o, mən də deyirəm yataq səhnəsi, hər öz fantaziyasına görə nəsə uydura bilər, amma mütləq YouTube-a baxsın hamı əgər maraqlıdırsa. Yəni, sırf sevgi, sadə bir şeydir. Yəni, orada ikrah oyadıcı, çox açıq-saçıq bir şey yoxdur. Sadəcə olaraq bir münasibətlərdir, hansı ki... Bax, elədirsə, niyə o zaman efirdə icazə yoxdur verilməsi? Bilirsiniz, efirdə müəyyən o məhdudiyyətlərlə biz rastlaşdıq, qarşılaşdıq ki, tutaq ki, qadının bədəni, sinəsi çox açıq görünməməlidir, ayaqları çox açıq görünməməlidir. Orada isə sadəcə olaraq heç elə bir şey də yox idi. Sadəcə olaraq
biz nə deyirik ona bilmirəm, prostinya deyirik rus dilində. Ona sarılmış bir xanımdır, yəni ki, orada o qədər də bir şey yox idi. Əvvəl bizim hazırda reklamlarımız var. Hansı ki, reklamları izlədikdən sonra biz bu maraqlı mövzumuzu söhbətimizə danışmışdım. Bəlkə mənə də göstərdilər reklamlarda. Reklamları izlədik və bildirək ki, sizi tamaşaçılar elə reklamlardan da daha çox görürdü. Bir sima olaraq bəlkə də onlara tanışdı. Və təbii ki, ssenarini oxuyursunuz öncədən və tərəf müqaviminiz də bir xanımdır. Və bizdə qəbul olunmadığına görə, əgər o xanım ona çəkilibsə, onun haradasa bir qədər böyük ürəyi var. Çünki nəyə görə bizdə qəbul olunmur bir o qədər də. O haradasa ehtiyat edə bilərdi ki, yəni pis fikirlər səslənə bilər ünvanına, pis sözlər deyilə bilər. Eləmi? Bilirsiniz, bu o qədər də pis bir şey deyil və Azərbaycanda bundan da açıq səhnələr çəkilib. Mən yenə deyirəm, orada çox üstü örtülü, ülvi sevgi göstərilib. Yəni ki, hansını ki, bir qız arzuladığı bir kişi ilə qovuşub, həmin kişi də bir arzuladığı xanımla qovuşub. Yəni, üstü örtülü sadəcə olaraq sevgi göstərilib. Yəni, o qədər də yox, ümumiyyətlə ikrah edici bir şey yox idi orada. Sənə inanıram serialından öncə sizə uğur gətirən serial hansı oldu? Ondan qabaq çəkildiyim Muradına Çatan Günəş serialı idi və bir də Həyat Varsa serialları. Muradına Çatan Günəş serialında hansı obraz idi, hansı obraz canlandırdınız? Polis kapitanı. Polis kapitanı. Yaxın idi o obraz. O obrazda yaxınlıq var idi. Belə ki, o müstəntiq olmasına baxmayaraq, romantik bir şəxs idi və müəyyən qədər ciddi bir şəxs idi, hansı ki, Ruslan Sabirli həyatda elədi bir əhəmiyyətli. O daha yaxın idi. Daha yaxın idi. Bax, adətən rejissorlar tərəfindən sizə daha çox hansı obrazlar, hansı xarakterdə olan obrazlar sizə təqdim olunur? Bilirsiniz, müxtəlif obraz olur, amma mənə deyirlər, bunu hamı deyir, tanıdığım Sənubər xanım özü də deyir ki, sən daha çox Geroy Lyubovnik obrazına daha çox yarayırsan və rolda olanda təbii ki, harada sevgi var, mənə ora çağırırlar. Belə. Muradına Çatan Günəş serialından biz danışdıq. İstərdik ki, həmin o serialdan da bir fragmentimiz var və istərdik ki, hazırda sizin də oynadığınız bir səhnə var orada. Həmin o səhnəni izləyək. Baxaq, çoxdan da baxmıram ona. Sağ olun, İnspektor Ağayev. Hoş gördük. Hoş gördük. Necəsiniz? Sağ olun. Polkovnik Babayevin evi buradır. Deyilənə gedir buradır. İstəyirdim biraz qonşularla danışım. Buyurun, xəbərdarlıq eləmişim. Salam qızım. Salam. Anam evdədir? Bəli. Zəhmət olmasa çağır. Ana, ay ana, sən çağırlar. Hər vaxtınız xeyir xanım. Aqibətli xeyir. Taxtdan iki sual var sizə. Buyurun, eşidirəm. Salam xanım. Bağışlayın, narahat edirik sizi. Mən cinayət axtarış şöbəsinin müstəntiqi Murad Əhmədliyəm. Bir cinayət hadisəsi ilə bağlı sizinlə söhbət eləmək istəyirəm. Nə cinayət içində başlayın? İndi yox. 20 il bundan əvvəl sizin qonşuluqda bir yanğın hadisəsi olub. Həmin hadisə ilə bağlı sizə bəzi suallarım var. Və məndə olan məlumata görə həmin müddət siz burada yaşamışsınız. Yəqin siz polis işçisinin evində baş verən yanğını deyirsiniz. Aha, bəli. Yaxşı yadımdadır. Ev təmiz yanmışdı. Yaddaşınız yaxşıdır deyəsən, xanım. Nə xatırlayırsınız o hadisə ilə bağlı? Gecə səs-küyə ayıldıq, hər tərəfi tüstü bürümüşdü. Yağın söndürənlər də gəlmişdi. Deyəsən, qonşulardan kimsə zəng edib çağırmışdı. Gecə evdə kim var idi, yadınızda deyil? Kim olacaq? Özləri. Ər-arvad, bir də uşaqları var idi, körpə uşaqları. Amma uşağın bir dayəsi də var idi. Yaxınlıqda yaşayırdı. O, yanğın gecəsi evdə olmamışdı. Çünki qonşular onu bayırda ağlayan görmüşdülər. Dayı evdəkilərlə bir qalırdı? Yox. Gündüz uşağa baxırdı, gecə öz evinə gelirdi. Həmin dayı indi də burada yaşayırsan? Yox.
O hadisədən sonra biz bir daha onu görmədik. Deyəsən, onlarla birlikdə köçüb gedib. Oldu xanım, çox sağ olun. Sizi də narahat elədik, üzrə hesab edin. Sağ olun. Belə izlədik həmin o fragmenti də və bir mövzuda da danışmaq istərdik. Son zamanlar bilirik ki, Azərbaycanda yerli serialların çəkilməsi üçün telekanallara kifayət qədər miqdarda məbləğ ayrılır ki, yəni işıqlandırsın müəmmir serialı və bilirik ki, çox seriallar çəkilir. Bax, bu dəstək olandan sonra necə hesab edirsiniz? Bir dirçəliş varmı? Bilirsiniz, bu... Dəstək olandan sonra deyəndə ki, o dəstək olmamışdan qabaq heç serial yox idi. Elə nə oldusa, dəstək, prezidentin dəstəyi olandan sonra başladı. Bəli. Çünki digər seriallara qadağa qoyuldu və öz serialınızı yetişdirin dedi. Hansı ki, bu yolu Türkiyə keçmişdi. Və bu çox gözəl bir şans oldu ki, biz də Türkiyənin davamçısı olaraq gedirik və yəqin ki, ümid var ki, bu yolla bizim seriallar da Türk serialları səviyyəsinə çatacaq. Yəni, Türkiyə, misal üçün, köhnə kinolarına fikir verirsəz və onları bizim köhnə filmlərlə müqayisə eləsək, çox geridə qalırlar. Bizim köhnə filmlərimiz nə dərəcədə tərbiyəvi, nə dərəcədə ideal olaraq, dürüst, keyfiyyətli, insana istədiyi o mesajı ötürə bilən formada çəkiliblər. Türklərdə isə bu yoxdur, çox aşağı keyfiyyətli bir filmlərdir. Sadəcə olaraq, onlarda da həmin o müəyyən dövr çatanda onların prezidenti də dəstək verib, rejissorların təhsilinəmi, aktorlarımı və bu yola vəsait ayırıb, dəstək olub və serial, artıq Türk serialının hər bir seriyası bir bədii filmdir. Otur, bax, saat yarımlıq filmdir. Bundan artıq nə lazımdır insanın? Yəni, indi bu yolu da biz gedirik. Sağ olsun prezident ki, ayırıb və bunun hesabına son 3-4 ildə belə deyək ki, seriallar yetişir. Bəzən çox qınayırlar ki, yəni seriallar bir qədər mövzusu maraqlı deyil, mövzusu bəlkə də şablondur, aktorların səsi, davranışı, çatışmayan tərəflər var təbii ki, bu normal, amma o qədər qınanılır ki, ən azından iş olan yerdə həmin o işin keyfiyyətlisi də olur, keyfiyyətsisi də olur və bu 3-4 il ərzində əgər bunu edə biliblərsə, bizim rejissorlarımız, aktorlarımız və ümid edirik ki, yəni gələcəkdə bu daha da yaxşı olacaq, təkmilləşəcək. Sözsüz ki, bilirsiniz, serialdır da biz təzə başlayırıq. Təzə başlayanda neynirik? Hamımız birinci sinifə gedirik, əlifba öyrənirik. Biz də, prezident sağ olsun, dəstək oldu, biz də başladıq əlifba öyrənməyə. Neynəməli idi axı, istər senarist olsun, istər rejissoru, istər aktoru. Başladıq A hərfi, B hərfi, gəlib indi çatmışıq da ortalardayıq. Nə vaxtsa bu əlifbanı qutaracaq, başlayacaq söz yazmağa, sonra başlayacaq cümlə yazmağa. Beləliklə gəlib çatacaq. Axı, birdən-birə kim gözləyirdi ki, maliyyə veriləcək və Türk serialı səviyyəsində bir şey çəkəcəyik. Yəni, normal düşüncəsi olan bir insan, normal o biznes prosesləri bilən, yaradıcılıq proseslərini bilən insan heç vaxt bu qənaətdə ola bilməzdi ki, bu dəqiqə pul var, çəkirik. Mümkün deyil. Hər şey yavaş-yavaş birləşik olmalıdır. Sözsüz. Və ilk şey də odur ki, hər şey senaridən başlayır. Maraqlı bir senari olmalıdır. Təəssüf ki, indi senarilərimiz zəifdir, senaristlərimiz zəifdir. Yəni, Azərbaycanda Türk serialının senarisini yaza bilən senarist yoxdur axı. Yəni, ona görə seriallarımız da bəhs etdiyi mövzuları da eyni gedəcək təbii ki, yəni çarpazlaşmış hadisələr, uyğunlaşdırmaq və s. yoxdur. Bəli, əslində qalsa tam o inkişaf səviyyəsinə çatacaq o zaman ki, həm güclü senari olacaq, həm güclü rejissor işi olacaq, həm güclü aktor işi olacaq. Sözsüz zaman lazımdır. Yəni, bağlı bir şey. Zaman lazımdır, amma öz təcrübəsi əsasında. Senarist görəcək ki, artıq onun təcrübəsi yetmir, başlayacaq oxumağa, əlavə kurslara yazılmağa mı, təhsil almağa mı? Çünki rəqabət gedirir. Görün, nə qədər serial çəkilir. Bütün senaristin, tutaq ki, nəyədir, satacağı senaridir də. Mən senarist istəmsəm, mən istəyirəm ki, mənim senarimə tələbat daha çox olsun, mənim adım brendləşsin, məndən alsınlar. Mən görürəm ki, əgər 10 nəfər senarist varsa, bunun arasında çıxmaq lazımdır da. Neynəyəcəm, təhsil alacam, öyrənəcəm, daha maraqlı nə yazım, daha nələr eləyim. Belə-belə rəqabətdə olaraq bir inkişaf gedəcək. Bunsuz mümkün deyil. Reklama daha çox çəkilmişsiniz, yoxsa seriallara, filmlərə? Ən çox dəvət hardan gəlib sizə? Reklamlara yəqin ki. Bax, nəyə görə istəyir reklam daha üstündədir? Bilirsiniz, birincisi bu tirajla əlaqəli. Azərbaycanda nə qədər məhsul satılır, nə qədər xidmət satılır, nə qədər sektor var. Sözsüz ki, tiraj olaraq, müxtəlifli olaraq reklamların istehsal sayı, serialların istehsal sayından daha çoxdur. Tutaq ki, ildə 5 serial çəkilirsə, Azərbaycanda
ildə bəlkə bir 50-60 reklam çəkilir və sözsüz bu tirajlardan bir payda gəlir, düşür aktyorun hesabına və reklamlara daha tez-tez dəvətlər alır. Və onu da xatırladaq ki, siz özünüz bildiyim qədərilə hər hansısa bir film çəkmək istəyiniz olub, eləmi? Sizə bu məlumatı kim verir? Mən sadəcə sizin müsahibənizi oxumuşdum və elə bir məlumat var idi orada. Sadəcə sənə inanıram serialının təklifinə aldınız, dəvətinə aldınız və onu daha çox istəyiniz. Tamamilə haqlısınız. Mən o bayaq qeyd elədim ki, kurslara gedirəm. Yəni aktyorluqdan əlavə rejissorluqla artıq maraqlanmağa başlamışam və rejissorluq istiqaməti götürmək istəyirəm və doğrudan da bir serial çəkmək istəyirdim. Düşünürdüm və ssenarist axtarırdım, tapmışdım da artıq başlamışdıq prosesə. Bir də gördüm, zəng gəldi və belə bir təklif çıxdı. Artıq burada çəkilə-çəkilə mən çatdıra bilmirəm vaxt baxımından məşğul olmağa. Yəqin ki, indi bu serial bitəndən sonra başlayacaq öz serialımı çəkilişlərinə. Hansı mövzuda olacaq maraqlıdır? Sürət xətti haqda? Mövzunu bilirsiniz, sənə inanıram kimi sevgi bir janrı götürmək istəyirdim. Amma sənə inanıramdan sonra ola bilsin, bəlkə fikrim dəyişsin. Çünki müddət keçdikcə düşüncələrim dəyişir, görüntüm dəyişir, bazarda olan tendensiya dəyişir və buna uyğun olaraq bir satışa yaxşı bir məhsul çıxartmaq lazımdır, fərqli bir mövzu çıxartmaq lazımdır. Amma nə janr olur olsun, onun üçün də həmişə sevgi olur. Sevgisiz mümkün deyil ki. Baş rolda özünüz olmayacaqsınız ki? Uyğun gələcəmsə olacam, amma bu mənim üçün şərt deyil. Əgər mənim simam baş rola uyğun gəlməyəcəksə, mən özümü ora, belə deyək, dürtən deyiləm də, kobud dildə desək. Nə zamansa maraqlıdır, bax, nə zamansa istəmədiyini, sizə yaxın olmayan bir obrazı canlandırmışsınızmı? Nəyinsə xatirinə, ola bilər ki, obraza görə sizə yaxşı vəsait versinlər, ola bilər ki, başqa nələrsə güdərək də o serialda təklif alıb da o obrazı canlandırmışsınızmı? Belə bir şey olub mu? Yox, olmayıb. Məndə ümumiyyətlə proses belə gedir, danışıqlar. Mənim üçün ssenari önəmlidir. Kimsə zəng edir, belə bir layihə var, filan var, problem yoxdur. Ssenarini belə, baxım, nədir, söhbət nədən gedir, hansı roldur, rol nə cürdür, xarakteri nədir, kim çəkəcək bunu, hansı production çəkir, kimlər durur bu layihənin arxasında, bu mənim üçün önəmlidir. Ola bilər mənə yaxşı pul təklif eləsinlər, amma keyfiyyətsiz bir şey çəksinlər, tutaq ki də Ruslan Sabirli adı brendləşib orada səslənsin deyə mən getməyəcəm. Mənim üçün, yəni pulun o qədər önəmi yoxdur. Pul önəmlidir təbii ki. Mən misal üçün ssenarini bəyənə bilərəm, rolu bəyənə bilərəm, production arxasında duranları bəyənə bilərəm, bilirəm keyfiyyətli iş çıxacaq. Amma mənim istədiyim qanarar, məni qanə eləyəcək qanarar verilmirsə, mən onda da çəkinməyəcəm. Yəni, bunlar qarşılıqlı bir prosesdir. Ümid edirik ki, səmimi olaraq bax bunları, bu sözləri deyirsiniz də. Sözsüz səmimi olaraq deyil. Və bax, bir məsələyə toxunmaq istərdik ki, serialın daha çox bəyənilməsi, sevilməsi tamaşaçı tərəfindən, aktordan asılı daha çox, yoxsa sürət xəttindən? Bilirsiniz, bu sevilmək elə bir şeydir ki, ümumiyyətlə, belə deyək də, mahnı necə kollektiv bir məhsuldursa, sözləri yaxşı olmalıdır, musiqisi yaxşı olmalıdır, ifa eləyən yaxşı olmalıdır. Bu kino da kollektiv bir yaradıcı məhsuldur. Yəni, bunun ola bilər ki, yaxşı ssenarist var, tutaq ki də, yaxşı yazıb ssenari, idealdır, rejissor da yaxşıdır. Amma aktor seçimi yaxşı deyil, aktor uğurlu oynaya bilmir, yaradıla bilmir, tipaja uyğun deyil, qoxumudur rejissorun gətirib salıb aktoru. Bərbad olacaq da, düzdürmü? Düzdür, müəyyən qədər baxış sayı olacaq o seriala, hadisə yaxşıdır, amma hey filan aktor ki, nəyəsə xatirinə baxacaqlar. Ola bilər ki, aktor yaxşı oynayır, ssenari yaxşıdır, rejissor pis çəkib, pis təqdim edib. Yəni də qarşılıqlı olmalı. Misal üçün, olur ki, o qədər istedadlı aktor var ki, rejissor işləyə bilmir o aktoruna, aktoru doğru düzgün çıxardamır. Və yaxud da montajda götürürlər, ən uğursuz dublu salırlar oraya, hamı elə bilir ki, aktorun potensialı budur. Yəni, çox faktorlar var, bu kollektiv bir işdir. Yəni, ilk öncə rejissor aktorla işləməyi bacarmalıdır son yekun olaraq. Amma təəssüf ki, mən bugün Azərbaycanda aktorla tam ideal işləyə biləcək rejissorlarla o qədər də tez-tez rastlaşmıram. Yəni, işləyə bilirlər müəyyən mənada, amma mən xarici rejissorlarla işlədiyimdə aldığım o enerjini mən ala bilməmişəm Azərbaycan rejissoru. Bax, fərq nədir deyirsiniz də, fərq? Bir neçəsini bəlkə sadalayaq? Baxın, bir neçəsini sadalamayacam, ən primitivini və ən sadəsini. Xarici rejissor nə edir? Xarici rejissor bilir ki, siz aktrisadan istədiyi emosiyanı, istədiyi vəziyyəti, istədiyi işi almalıdır. Siz səhər tezdən gəlmişsiniz çəkiliş meydançasına.
Xarici rejissor deyir ki, aktyorum niyə ayaq üstə qalıb, aktrisam niyə ayaq üstə qalıb? O yorulur. Ona stul verin, əyləşsin, qayğısına qalsın. Yəni, qiyməti qaldırmaq deyil bu. Bu sadəcə o normativ minimum olan şeylərdir. Bizim rejissor üçün onun önəmi yoxdur. Aktyor ayaq üstə qalır, hardadır, filandır. Kamera başladı, o gəlib oynamalıdır. Oynaya bilmirsən, sən pis aktyorsun. Xarici rejissorun setində bir aktyora, kənar bir nəfər texniki heyətmi, operatormu, kimsəmi, bir ağır zarafat, ağır söz deyə bilməz. Aktyorun qanı qaraldı, onunla layihə batdı. Həmin gün aktyor oynaya bilməyəcək. Bəli. Mənəvi olaraq əgər öldürürsə, rejissor var Azərbaycanda. Aktyordan hansısa dubl alınmır, qışqırır. O rejissorda nə gözləmək olar? O necə çəkilir? Bu, yəni, ofis işi deyil ki, hərif səhv olsun, təzdən kserokopiyonu, təzdən çıxardaq. Bu, əslində, hər bir işdə belədir. Hər bir işdə belədir. Müdür, direktor işçidən nə isə keyfiyyət istəyirsə, o işçinin qayğısına qalmalıdır. Minimal şərait olmalı. Yaxşı otaq, yaxşı kompüter, rahat işləyir, misal üçün də. Aktyorluqda da belədir. Yəni, xarici rejissor sırf aktyorun qayğısına qalır. Və aktyorla elə danışır bütün qrup, texniki qrup. Çünki bilir ki, bir şey olsa onu atacaqlar setdən bayraq həmin adamı ki, aktyorla niyə belə davrandı, niyə belə şey. Vaxtlı-vaxtında çay gələr setə, çay içərsən, eləyərsən. Yanaşma fərqlidir. Yəni, bizim rejissorlar bunu görməyiblər. Ona görə bilmirlər bu şeyləri. Çox az. Düzdür, rejissorların arasında mənim dostlarım da var. Məsəl üçün, Muradına çatan Günəş çəkən Asif Abramov. Çox yaxşı rejissordur. Aktyorla necə danışılmasını bilir. Məsəl üçün, texniki heyətin işçilərini mənim üstümdə nə qədər danlayıb. Aktyor həmişə haqlıdır, onun bir sözü var idi, haqlıdır. Amma yenə də texniki komanda, texniki tərkib bizdə o beynəlxalq kino standartına uyğun olmadığı üçün neqativ hallarla rastlaşırıq yenə də. Bax, deyirsiniz ki, serial təklifləri alanda öncə ssenariyə nəzər salırsınız. Ssenariyədə nə sizi qane eləməsə, yəni imtina eləyərsiniz? Yəni, nəyi özünüzə, hansı obrazı özünüzə oynamağı sığışdırmazsınız? Sığışdırıb-sığışdırmamaq məsələsi deyil əslində. Bilmirəm nə. Misal üçün, mən o ssenarinin ümumi formatına baxıram. Elə ssenaristlər var, diyaloglarına baxıram, elə lazımsız kəlmələr, lazımsız sözlər, bayağı belə çox ifrat dərəcədə şişirdilmiş, mənəviyyatsız ifadələr yazırlar ki, mən o ssenariyə ümumiyyətlə yaxın, heç baxmıram hansı rolu mənə təklif edirlər. Çünki ümumi mən artıq o qablarında olanı tuturam və o qabın içərisində girib mən o suya qarışmaq istəmirəm. Mən kənarda qalmaq istəyirəm. Məsələ bundan ibarətdir. Rol ola bilər, nə bilim, tutaq ki, Azərbaycanda desələr ki, gəl mavi rolunu oyna, oynamaram yəqin ki. Bilmirəm, hər ənin öz məhdudiyyətləri var da. Amma yenə deyirəm, misal üçün, mən düşünürəm ki, mən komik bir obrazı oynaya bilmərəm. Mən komedik bir aktyor deyiləm. Amma ola bilər ki, elə bir rejissor çıxsın ki, mənimlə işləsin və məndə olan daxildəki o zarafat hissimi, o yumor hissimi elə üzərə çıxsın ki, həmin filmdən mən ancaq komedik aktyor kimi məşhurlaşım. Bu da ola bilər. Əslində, qalsa bəzən deyirlər ki, belə fikirlər səslənir. Peşəkar aktor odur ki, o ona istər komediyanda oynaya bilər, dramda oynaya bilər, yəni fərqlidir. Bilirsiniz, mən bu fikirlə razı deyiləm. Bu, bizim o sovet dövründə teatrın təfəkkürü idi ki, bütün aktor oynaya bilməlidir. Çünki rejissor da orada indi bir əsəri götürürlər, paylaşdırırlar. Kimsə hamısı oynamalıdır, hamısı desə ki, yox, mən bunu bəyənmirəm, onu oynamıram, iş getmir. Amma belə baxanda aktor özü də bir insandır. Onun da daxili istəyir. Sözsüz. Hər bir aktor öz rolunu oynayanda özündən nəsə verir o rolu. Elə bil ki, aktor oynadığı rolun ruhudur. O rol fiziki bir şeydirsə, bu onun ruh verir, xasiyyət verir, xarakteri. Düzdür, rolun özünün xarakteri var, amma sən müəyyən öz nəyinisə verirsən o rola və o səninkiləşir. Baxaq Hollywood sisteminə. Hollywood sistemində hər ən öz xətti var. Jean-Claude Van Damme olsun, Jim Carrey öz xətti var, Nicolas Cage öz xətti var və baxsaz onların bütün filmlərinə demək olar ki, onların oxşarlıq tapırsan bütün rollarda. Çünki hər ən öz xətti var. Orada belə bir standart yox ki, aktor hər şeyi bacarmalıdır. Bilirsiniz, bu bilirsiniz nəyə bənziyir? Orta məktəbdə bütün fənləri oxuyursan, üstündən 20 il keçib deyir, sən bütün fənləri indi əzbər bilməlisin. Fakt olaraq bilmirik. Deyir ki, sən həm ayaqqabı düzəldən olmalısın, həm saatsaz olmalısın, həm nə olmalısın. Mümkün deyil. Hər ənin bir xarakteri, bir xasiyyəti və bir xətti var. Bunun üstündə qurulursa, sən peşəkarlaşa bilirsən. Yoxsa bir gün komediya oynayırsan, bir gün dramatik oynayırsan, bu hara gedir? Haçalana-haçalana, sənin öz içində də bir haçalanma gedir.
Gəlib çıxmaq çox çətindir. Əvvəl bizim hazırda reklamlarımız var. Tamaşaçı da aktyoru, bir komediya aktyoru kimi tanımalıdır və yaxud da digər bir janrda obrazı çatdıran bir aktyor. Bəli, sözsüz. Amma yenə deyirəm, ola bilər ki, ciddi bir aktyor da tanınmış. Səhərsi gün elə bir rejissor onu çıxartsın bir zarafatlarla, qəşəng ssenaridən elə işləsin o aktyoru ki, o aktyorda yumoristik bir şey, komedik bir şey alınsın. Amma yenə də hər aktyor hər şeyi bacarmalıdır. Bu şüarla mən qəti üstündən xətt çəkirəm, heç razı deyiləm. Olmaz belə şey. Öyrənmək üçün, bir gənc aktyor kimi öyrənmək üçün hansı serialı, hansı filmləri izləyirsiniz ki, ora baxıb həqiqətən də sözün yaxşı mənasında dərs götürürsünüz? Mən deyim sizə, ya Hollywood istehsalı, Avropa istehsalı, bir də Türk istehsalı filmlər. Amma ən çox öyrənmək üçün Hollywood və Avropa istehsalı. Maraqlıdır, bax, sonuncu baxdığınız, izlədiyiniz film və yaxud da hazırda izlədiyiniz bir serialı varmı? Son vaxtlar mən televiziyaya baxmıram, özüm məhrum eləmişəm televiziyadan. Amma əvvəllər baxırdım Türkiyədən gedən seriallara. Möhtəşəm Yüzyılın başlanğıcına baxmışdım, Kurtlar Vadisində baxmışdım. Amma bu öyrənmək üçün deyilə belə əyləncə xarakteri olaraq deyir ki. Amma Avropa kinosundan bəli baxmışdım sonuncu dəfə. Amma inanırsınız, mənim adlar yadımda qalmır. İndi düşünürəm, bax, danışdıqca yadıma sala bilmirəm hansı film idi. Çox gözəl bir, məntiqli bir film idi. Bir nəfərin şəkil kolleksiyasından bəhs edirdi. Ona necə maxinasiya qururlar, bu qız alladı, bu qıza aşıq olur. Bunlar isə maşinlik imiş belə. Gəlib alladım, ona elə qəşəng soyula. Filmin adı çox təəssüf ki, yadımda çıxdı. Çox təsir edici və maraqlı kinodur. Və yeri gəlmişkən, dünən isə bir filmə baxdım, elə öz serialımdan qabaq, Aşk təsadüfləri sevər. Rüstəm əlim məsləhət gördü ki, bu filmə mütləq bax, Ruslan peşman olacaqsa. Mən artıq filmin sonunda çox belə üzüm pörtmüş halda, gözlərim dolmuş halda çox pis təsir elədi, pis sonluğu var. Amma məsləhət görürəm, baxsın o filmə. Və son zamanlar bizdə paytaxtda Özcan Dənizin çəkdiyi bir çox filmlər var ki, bir seriyalı filmlər, hansı ki onların nümayişi keçirildi. Bax, necə izləmişsinizmi, bəyənirsinizmi, təsir altına düşə bildinizmi o filmləri izləməkdə? İnanırsınız, mən o qədər vaxtım olmur baxmağa, mən qaçırmışam hamısını, heç bir nə var. Vaxtım olanda otururam YouTube-dan, nə isə tapıramsa, internetdən və s. belə baxıram, amma heç imkanım olmur. Hər bir aktyorun xəyalında canlandırdığı bir aktrisayla yaradacağı bir obraz var. Var mı xəyallarınızda, fikrinizdə? Bu həm yerli ola bilər, həm xarici ulduz ola bilər. Hansı ki, sırf onunla hər hansısa bir obrazda oynamaq istərdiniz, hər hansısa bir rolu canlandırmaq istərdiniz? Azərbaycandan bir qədər danışmayaq, amma əgər danışırıqsa, belə deyək də, yeganə bir aktrisa var ki, Sənubər xanım İskəndərli ilə oynamaq istəyərdim, amma çox təəssüf ki, yaş kateqoriyalanır biraz. Çünki mən ona, belə deyək də, konkret olaraq sırf sevgi tərəf müqabilə oynamaq istəyərdim. Cavanlıqdan gördüyüm bir personajdır, aktrisa da dəyərli, həm də dostumdur yaxın. Oynamaq istəyərdim, amma təəssüf ki, bu mümkün deyil. Amma Hollywooddan istəyərdim, Hollywood səviyyəsində çıxacaqsa nə vaxtsa, Hollywoodda məşhur olacaq, məşhur olan bir aktrisalardan bəziləri ilə oynamaq istəyərdim. Bəzilər, amma kimlər deməlisiniz? Kimlər deyəndə Brad Pitt icazə versə, onun həyat yoldaşını oynayardım. Baxın, Jennifer Lopez maraqlıdır mənə oynamaq. Amma yəqin ki, mən Hollywooda getdiyimdə artıq gənc aktrisalar olacaq, yeni gələcəklər. Yəqin onlarla oynamalı olacaq. Bax, Hollywooddan, xaricdən belə yaxşı mənada, sözün əsli mənasında ağız dolu danışırsınız, həvəslə danışırsınız. Nəyə görə, bax, bizdən olsa sadəcə bir Sənubər İskəndərli, başqa biri yoxdurmu, başqa bir... Bax, sizin yaşda o qədər gənc xanımlar, gənc aktrisalar var. Siz mənə davaya salın, indi mənim dostlarım, bax, Gülay indi baxacaq bu verilişə, mənim saçımı yolacaq sonra, nə bilim, Əminə rolundakı qız saçımı yola bilər, çoxları yola bilər, mən çoxları ilə tərəf müqabilə olmuşam. Sadəcə olaraq, nə bilim, bir arzudur da, siz dediniz məşhurlardan kimdəsiniz? Mən də məşhurlardan indi adlarını çəkdim də, Gülay əsəbləşmə. Teatrda nə zamansa oynamaq istərdinizmi? Teatra nə zamansa öz yaradıcılığınızı yönləndirmək istərdiniz? Çünki aktorların bəzilərinin əksəriyyəti ilə teatrdan gəliblər və bəlkə də onların serial səhnəsində o qədər də yaxşı bir obrazı yaratmamaqlarının səbəbi teatrdan gəlmələridir. Çünki o istər-istəməz o ruh qalıb onlarda. Pafos ruhu. Haqlısınız. Bilirsiniz, mənim teatr heç vaxt marağım olmuyor. Teatrda tamaşaçıları izləsəm də, amma səhnədə
aktor olmaq mənlik olmuyor. Mən özümü kino aktoru hesab eləmişəm ruhən. Ona görə teatr mənlik olmuyor. Gələcək planlarınızdan danışaq. Bax, gələcəkdə qarşınızda hansı məqsədləriniz var bu sahə ilə bağlı? Hansı fikirləriniz var ki, onları gerçəkləşdirmək istərdiniz? Kino ilə bağlı məqsədlərim çoxdur. Yəqin ki, bunun piki Hollywood olacaq. Hollywooda, üzü Hollywooda doğru gedirəm. Görək. Gedirəm, yəni getmək istəyirəm. Görək nə olacaq. Amma minimum Moskva, orta Türkiyə, İstanbul və maksimum Hollywood. Belə bu xəritəni çizmək istəyirəm. Bax, qarşınızda məqsəd qoymuşsunuz. Əsas o məqsəd və o məqsədə doğru inamla, ümidlə addımlamaqdır. Əgər bugün öz işinizdə bir peşəkar olmağa çalışacaqsınızsə, daxilinizdə o istək, həvəs varsa, o istərsəm öz işinizə də keçəcək, sirayət eləyəcək və o qarşınıza qoyduğunuz məqsədə çatacaqsınız. Təbii ki, sözsüz inşallah ki. Amma musiqi sayəsində də o yazdığım melodiyaları indi yeni aranjman elətdirirəm. İnşallah radiolarda başlanacaq səslənməyə. Çünki o musiqilər, son vaxtlar vaxt tapıram seriala düşənə. Onlar mənim çoxdan yazdığım musiqilərdir. Serial üçün soundtrack falan fikirləşmişsiniz mi? Əslində elə mənim musiqilərim soundtrack-ə yararlı bir şeylərdir. Yəni, mahnı deyil, melodiyalardır. Dinləyənlər deyir bunu kinoya verək. Amma qalıb da elə, mən bunları yazmışam, deyirəm də, ilk musiqini 11-ci sinifdə oxuyarkən yazmışam. Sonuncusunu isə 2 il bundan qabaq yazmışam. Onları aranjman eləyib, efirlərə çıxartmaq da bir məqsəddir, görək. İnşallah olacaq, tamaşaçılar dinləyə biləcək. İnşallah. Uğurlar arzu edirik sizə yaradıcılığınızda, işinizdə, şəxsi həyatınızda. Çox sağ olun, minnətdarım sizə. Arzularınıza görə qarşılıqlı damsı. Təşəkkür edirəm ki, dəvət elədiniz verilişinizə. Belə başa düşdüm ki, sağollaşırıq da artıq mənə qovursuz studiyada. Yox, əstəfrala, elə demin sadəcə vaxtımız yavaş-yavaş yekunlaşır. Sizə də yaradıcılığınızda uğurlar arzulayıram. O gün olsun daha böyük layihələrə imza atasınız və Azərbaycan dünya miqyaslı verilişlərin aparıcısı olasınız. Təşəkkürlər, minnətdarıq, uğurlar arzu edirik yaradıcılığınızda. Bugünlük bu qədər, əziz tamaşaçılarımız. Artıq sağollaşırıq sizlə. Bax, bugün İncəsənət verilişində ümid edirik ki, qonağımızla bərabər keçirdiyimiz vaxt sizi sıxmadı, yormadı, ən azından maraqlı söhbətin şahidi ola bildiniz. Ümid edirik ki, sizi yormadıq. İnşallah növbəti həftədə yenə bərabər olacaq. Növbəti həftədə İncəsənətin başqa bir sahəsi ilə sizi tanış edəcəyi daha yaxından və bir çox maraqlı incə suallara cavab tapmağa çalışacaq. Bugünlük isə bu qədər. Hələlik.